Salam uşaqlar, bir dəqiqə vaxtınızı ayırarız mənə. 10 dəqiqə sonra təlim otağında iclasdır. İclasımız K29-M1 qrupunun təqdimatı ilə bağlıdır. K29-M1 qrupunun hansı daha şəxsiyyətdə həsr olunacağı artıq müəyyənləşib. Bu, Rəşid Behbudovdur. Və bilirsiniz ki, bu il ölkəmizdə və digər ölkələrdə Rəşid Behbudovun 100 illiyi münasibəti ilə müxtəlif tədbirlər keçirilir. Və mənim sizə tövsiyəm ondan ibarət ola bilər ki, Rəşid Behbudovun irsi haqqında, onun irsinin daşınması haqqında müxtəlif ünvanlara müraciət eləyəsiniz və onlardan məlumat əldə eləyəsiniz. Və həmin məlumatlar əsasında daha sonra biz çəkilişlərimizə başlayaq və ən nəhayət ona layiq şəkildə və bacardığınız qədər onun haqqında məlumat toplayasınız. Hamınıza uğurlar arzulayıram. Xoşadan salamlamaq istəyirəm. Deyirəm ki,
Aslan xidməti bu prezentasiyanı sevəcək. Biz müəyyən bir yer tapmağa çalışdıq ki, bu yer multicultural bir yer olsun və ümid edirəm ki, Lazarski Universiteti Rəşad Zeytullahla layiqəyə yanaşmayacaq və sizlə bu sahədə maraqlanacaq. Və indi hal-hazırda mən bir-bir hər kəsini təqdim edəcəm və onlardan soruq. Azərbaycanım, anam doğma, vətənim sən Azərbaycanım.